Qazaxstanın Almatı şəhərində Məriya binasının qarısındakı meydanda hərbiçilərlə silahlı şəxslər arasında şiddətli atışma baş verir. Bu barədə hadisə yerində olan xarici ölkəni jurnalistləri məlumat yayır. Meydanı iqşacılardan təmizləmək üçün əraziyə hərbiçilər yeridilib. Tərəflər arasında şiddətli atışma gedir deyə məlumat da qeyd olunur. Daha ətraflı xəbərdə. Gecə saatlarında Almatı şəhərinin inzibati binalarına və polis idarəsinə hücum edilib. Hücuma həyatı keçirən onlarla şəxs zərərsizləşdirilib. Bununla bağlı Almatı şəhər polis idarəsinin rəsmi nümayəndəsi Səltənət Azirbəy məlumat verir ki, On sözlərinin görə hazırda zərərsizləşdirilənlərin şəxsiyyəti müəyyənləşdirilir.